Hadiselerden anında haber tutmak için Bərdə Şəhəri kanalını izlemeyinizi xahiş edirik. Bakıda gənc kızları fahişəliyə cəlb edən qadına cinayet işi açılıb. Bərdə Şəhəri kanalı haber verir ki, Lind Az'ın məlumatına görə, Ömərova Cinayet Məcəlləsinin 243.1-ci maddəsi gəlir və ya digər fayda əldə etmək məqsədi ilə fahişəliyə cəlb etmə maddəsi ilə ittiham olunur. İş üzrə zərər çəkmiş qismində 33, 21, 31 və 25 yaşlarında olan 4 qız var. Əldə etdiyimiz məlumata görə 29 yaşlı Ömərova öz cinayətkar fəaliyyətini WhatsApp tətbiqi vasitəsilə həyata keçirib. Belə ki, o, həmin şəbəkə vasitəsilə gənc qızları 50 manat qarşılığında kişilərlə görüşdürüb. Bu görüşlər müxtəlif ünvanlarda baş tutub. Məhkəmənin qərarı ilə Ömərova barəsində başqa yerə getməmək haqqında iltizam tədbiri seçilib. Cinayət işinin məhkəmə istintaqı davam edir.